Əziz və hörmətli vətənlərimiz, hamınızı xoş gördük. Bildiyiniz kimi bu bizim təcili verilişimizdir. Həmin şəkildən 2 saat təqribən əvvəl verilişə başlamışıq və Urmiyədə, Təbrizdə, Güney Azərbaycanda olan xəbərləri ya huzurunuza gətirmək istəyirik. Bugün Azərbaycanın bir çox şəhərlərində saat 6-da İran rejiminin Azərbaycanın Urmiya gölünün qurutmasına görə etirazlar vardı. Bir çox şəhərlərdə bizim bildiyimiz qədər dəqiq məlumatlarımıza görə İran rejimi Azərbaycanın tarixində ən böyük ordusunu, güclərini yığıbdır ora, amma müvəffəq olmayıb. Biz təbrik demək istəyirik millətimizə, Urmiyanın qəhrəmanlarına, Təbrizin qəhrəmanlarına. Azərbaycanın bütün şəhərlərində, bir çox şəhərlərində rejimi geri oturda bilibdi millətimiz. Bu dəqiqə ki, biz sizinlə danışırıq, Azərbaycanımızın Təbrizində ən böyük nöqtələrdə, Gülüstan bağının qabağında, bazar ağzında, Ustandariyə tərəf, Firdovsi və ya üzr istəyirəm kəlməsinə görə, həmvətənlərimizin, milli faallarımızın yazdığına görə Xərdovsinin tərəfində çoxlu atışmalar vardı, qarşı durmalar vardı, belə deyək, atışma demeyeyim, qarşı durmalar vardı və bir çox məntəqələrdə millət hər işi öz əlinə ala bilibdir və rejimin məmurları məcbur olublar geri oturalar. Təbrizdən bizə son gələn xəbərlərə görə, dünəndən başlayaraq 2-3 gündür əlbəttə Günah Sevinin Yutulsat 3-dəki programına parazit buraxırlar və bugün tamamən o parazit buraxmanın nəticəsində verilişlərimiz ancaq Telestar 12-dən yayılır. Bütün həmvətənlərimizdən xahişimiz budur ki, Telestar 12-nin məlumatlarını duvarlara yazın, frekanslarını duvarlara, həmvətənlərimizə deyin, bir-birizə yetirin. Bu yeganə səsimizdir ki, millət onunla ən azı özünün haqqında məlumat ala bilir. İnternetin kəsildiyinə görə bir çox yerlərdə ancaq müxabiratın Təbrizdə interneti açıqdır, onun da sürətini azaldıblar. Demək olar ki, o bir internetlərin hamısını kəsibdir rejim. Mobil telefonların bir çoxunu bir çox məntəqələrdə, xüsusilə təzahürat olan yerlərdə kəsibdir, o dəkkələri bağlayıbdır və məlumatların yayılmasının qarşısını almağa çalışır. Amma bu yanlış bir fikirdir, xəyaldır rejimin beynində ki, güya Azərbaycanların səsini boğacaq. Bu səslər artıq dünyaya yayılır. Biz bütün həmvətənlərimizdən xahişimiz budur ki, bu xəbərləri bütün dünya xəbər ajanslarına, onlar ki, özəlliklə bu son günlərdə bilirlər kimlərdən danışırıq, məlumatları xəbər ajanslarına yetirə biliblər, öz işlərində daha ciddi olsunlar. Biz artıq aldığımız məlumatlara görə dayanıb və deyə bilərik ki, Urmiyədə təzahürat başlayıbdır, Təbrizin bir neçə nöqtəsində təzahürat başlayıbdır. Urmiyədə Taliqanı xiyabanında motorçulara millət cavab veribdir və yenə də milləti əziyyət eləyən yeganə vicənin motorçularının birinin ən azı bu günə qədər, bu dəqiqəyə qədər bildiyimiz ən azı bir motorunu ota çəkibdir millət. Və motorçular geri oturmağa məcbur olublar. Ətayi, Beysə, Taliqani və Zəncir tərəfində millət keçmişdən ən azı 5 qat artıq xiyabanlardadır. Təbrizdə, Gülüstan, Bazar Ağzı, Serah-ı Əmin və hətta Ustandariyə tərəf millət xiyabanlardadır. Bütün milli faallarımızın dəstəyinə qalxmaq üçün onların istəyi budur ki, millət indi xiyabanlara tökülməyin zamanıdır. Evdə oturmayın, şuar da verməsəz tökülün xiyabanlara, o təzahürat olan yerlərə gedin, rejim geri oturubdur. Bir çox məntəqələrdə rejim rəsmən geri oturmasını özü də elan edibdir. Bugün biz görürük ki, Urmiyənin nümayəndəsi Cahangirzadə artıq dünənki verdiyi məlumata görə millətin xiyabana çıxmasını özü də istəyibdir. Urmiyənin nümayəndəsi Cahangirzadənin dediyinə görə millət gərək bu işin dalını tuta, çünki dövlət qulaq asmır heç kəsə.
Urmiye Gölü'nü qurudub Azərbaycanı boşaltmaq istəyirlər. Dünən Şurayı Əmniyyəti Millidə danışıqlar artıq bir yoldan bizə çatdırılıbdır ki, Şurayı Əmniyyəti Millidə ilkin mərhələdə Urmiye, Sulduz, Xoy, Makı o məntəqəni boşaltmaq istəyirlər. 5 illik plana görə bütün o məntəqədə milləti oradan köçürdüb Farsistan'a aparmaq istəyirlər. Şurayı Əmniyyəti Millidə danışıqlar 14-15 milyonun köçürülməsindən söhbət gedirindi. Və əbəda və əbəda əgər millət ayağa qalxmasa və bu iş devam etməsə, əmin olun ki, Azərbaycanı köçürdüb xaraba qoymaq istəyirlər. Ondan sonra heç bir çarələri qalmayıbdır. Hətta Şurayı Əmniyyəti Millidə Xameneyinin özünün nümayəndəsinin danışığına görə, Xameneyinin nümayəndəsi Şurayı Əmniyyəti Millidə və Cəlilinin özəlliklə Cəlilinin danışığı bu imiş ki, Urmiya gölünü biz aça bilmərik. Gərək o göl qurusun. Və Azərbaycanın boşalması məmləkətin əmniyyətinə xeyirdir. Bunları danışırlar. Azərbaycanı boşaltmaq istəyirlər. Azərbaycanı xaraba qoymaq istəyirlər. Əgər bugünkü kimi millətimiz ayağa qalxırsa, rejim mütləq geri oturmağa məcburdur və o suları açacaq. Və bugün hətta dünənki məlumatlara görə Şurayı Əmniyyəti Millidə 2 triyalik vardır. Bir iddə də deyir ki, səddləri açın, sular geçsin, yoxsa bu məmləkət, bu rejim bundan gedə bilər. Yəni, Azərbaycanın ayağa qalxması rejimi də məhv eləyə bilər. Onlar artıq bunları danışırlar. Bu sözləri danışırlar Şurayı Əmniyyəti Millidə. Onun üçün millətimizə biz təbrik deyirik. Bütün onlar iki qorxaqlıqla milləti evdə oturmağa çağırırdılar. Artıq millətimizin ayağa qalxması, rejimin geri oturmasına səbəb olubdur. Və bugün biz təbrik demək istəyirik bütün qəhrəmanlarımıza ki, rejimin 50 mindən artıq ordusunu geri oturtmağa məcbur eləyiblər. Bugün Azərbaycanın Təbrizində, paytəxtimizdə ən böyük qəhrəmanlıq ordadır ki, küçələrə tökülün. Şuar verməsəz də gedin küçələrə. Ailə, qız, uşaq, qoca, kişi, cavan, fərq eləmir. Hamı xiyabanlara tökülməlidir. Və bununla birlikdə aldığımız son məlumatlar göstərir ki, yenə də Urmiyanın və Sulduzun hətta, Urmiyanın, Təbrizin əhalisi rejimi geri oturtmağa məcbur eləyiblər. Son məlumatları biz oxuyuruq. Son məlumatları, baxmayaraq ki, interneti kəsiblər, baxmayaraq ki, müxabiratın internetinin sürətini çox azaldıblar. Amma ikinci və üçüncü yollarla bizə gələn məlumatlar deyir ki, Azərbaycanın bir çox cəvanları öz şəhərlərində gələcək həftəyə yenə də hazırlıq aparırlar. Yəni, bu məsələnin sonu deyil. Hər günə hazırlıq artıq gedir. Bu təzahüratlar, bu etirazlar bir günlük olmayacaq. Bizə gələn məlumatlar Məlikandan, Xoydan, Sulduzdan, Ərdəbildən, hazırlıqlardan söhbət gedir. Təzahüratların devamı olması üçün hazırlıqlardan söhbət gedir. Mən bütün həmvətənlərimizdən xahişim budur ki, mümkün qədər bizim frekanslarımızı, Telestar 12-nin frekansları hər yerə yayın, çünki Telestar 12-yə İran rejimi parazit buraxa bilmir. Yəni bizim mərkəzimizə, mərkəzdən yayılan yerə buraxa bilmir. Amma Yutulsat-ə buraxıbdır, bizim kölgəmizdə bizə görə BBC-nin ayrı kanalların da kəsilməsi rejimə bir dərs olacaq. Qısa bir müddətdə belə devam edirsə, rejimin bütün kanallarını dünya satellite-ından qaldıra biləcəklər. Yəni, peyklərdən qaldıra biləcəklər. Yəni, onun üçün rejim bu işinə görə də bir tövbe eləməyə məcbur olacaq. Ondan darıxmayın. Telestar 12 həmişəki olduğu kimi 7 ildən artıqdır ki, bir gün kəsilmədən verilişimiz devam edir, yenə də devam edir və devam edəcək. Lütfən və lütfən Telestar 12-nin frekanslarını hər kəsə yayın, mən sizinlə danışa-danışa məlumatlar alıram. Qısa bir 5-3 dəqiqəlik fasilə almaq istəyirəm. Son məlumatları toplayıb sizə gətirmək istəyirik. Təbrizdən, Urmiyədən, Əhərdən, Zəngandan,
Sulduz'dan son məlumatları toplayıp size getirmek istəyirik. Qısa bir aradan sonra yenə də sizinlə birlikdə olacağıq. Əziz həmvətənlərimizdən xahişimiz budur ki, ikinci, üçüncü yollarla məlumatları bizə çatdırın, xaricə çatdırın. Hər yerdə varsız, məlumat toplayın. Niru intizaminin milləti əziyyət eləyənlərindən əks alın, video çəkin. Onların hamısı uzun çəkməyəcək. Qısa zamanda onların hamısı cavablar verməyə məcbur olacaqlar. Yeganə vicədən yaxından video çəkin. Onlar ki milləti əziyyət eləyirlər. Onlar ki milləti əziyyət eləmirlər. Onlara da təşəkkür yazın. Təşəkkür deyin, bağışlayın. Onun üçün qısa bir müddət bizimlə arada, biz ara verməyə məcburuq. Bizimlə qalın lütfən. Son məlumatları sizə çatdırmaq üçün bizimlə qalın lütfən. Şimdi paşalara meydan.
Bəli, bir daha hoş gördük əziz və hörmətə vətənlərimiz. Verilişlərimiz devam edir. Canlı yayınımız devam edir. Günas TV-nin mərkəz ofisindən, Şikagodan, Təbrizdən aldığımız son məlumatları mən çatdırmaq istəyirəm. Bu dəqiqə danışdığımız, aldığımız son məlumatlara görə Təbrizin saat qabağında, Xərdusidə, Darayı qabağında, Ustandari və Bağ qabağı məsirlərində demək olar ki, vəziyyət çox-çox millətimizin xeyrinədir. Azərbaycanlılar, millətimiz o məntəqələri öz kontrollarına nisbi surətdə ala biliblər. Aldığımız son məlumata görə Urumiyədə Taliqani xiyabanı, Taliqani tərəfində kontrol millətin əlindədir. Təbrizdə bir neçə sipahi pasdaranın maşınına ot vurublar. Sipahi pasdarandır artıq millətə hücum eləyən və ya qarşısında duran. Niru-i intizami o qədər ki, dünən də danışdıq, dəxalət eləmək istəmir. Aldığımız son məlumatlara görə saat qabağında və Firdosinin və ya Xərdosinin tərəfində Niru-i intizami bir neçə həmvətənlərimizə, milli faallarımıza kömək eləyibdir ki, sipahi pasdaran onları tuta bilməsin. Və aldığımız son məlumata görə bazar ağzında Niru intizaminin bir hissəsi paltarlarını da gedib dəyişib qayıdıb millətin yanına keçiblər, tərəfinə keçiblər. Yəni Təbrizdə bugün aldığımız məlumatlara görə vəziyyət həddindən artıq millətimizin xeyrinədir. Əgər də rejim iştibah eləyə, əgər rejimi Cümhur İslami iştibahən dura millətə güllə ata, bu rejimin sonunu gətirəcək. Rejimə indidən buradan ixtar veririk. Əgər millətimizin üstünə güllə ata və ya orada hər hansı bir cinayət eləyə, bu millətin daha da çox ayağa qalxmasını tələb eləyəcək və bununla da rejim Urmiya gölünü yox, özünü qurudacaq. Bu rejimin sonu bu məsələ rejimin sonunu gətirə bilər. Aldığımız yenə də son məlumatlara görə İndiki halda Urmiyanın zəncir meydanına və Ustandari qabağına üzr istəyirəm. Urmiyada zəncir meydanında millətin xeyrinə davam təzahüratlar davam edir. Ustandarinin Ustandari və Çarrah Şəhnaz yenə də təzahüratlar orada da devam edir. Taliqanidə yenə də məlumat gəlir ki, son olaraq bir motoru yandırıblar və həmçinin Firdosi, Xərdosi tərəfində güllə səsləri gəlir. Həmçinin Darayının qabağında plastiki güllə atıblar millətə, amma rejimin məmurları geri oturmağa məcbur olubdu. Son məlumatları mən oxuyuram. Təbrizin bugünkü təzahüratından qısa da olsa bir görüntümüz vardı. Bugünkü təzahüratından onu yaymaq istəyirik. 16-15 saniyəlikdir ən azı. Bugün Təbrizin təzahüratından çəkildi. Yüz minlərcə millət küçələrdədir, beqeyrətlər də oturub evdə. Yüz minlərcə millət küçələrdədir. Millətimizin hamısını təşviq eləyirik. Lütfən evdə oturmayın. Təzahürat eləməsəz də çıxın küçələrə. Tökülün xiyabanlara. Hər yerdə varsız tökülün xiyabanlara. Maralanda, Gəcil qapısında, Firdosi və ya Xərdosi, Darayı, Sirah Əmində, Çarrah Şəhnaz, Ustandari, Saat Qabağı Məsiri, Bağ Qabağı. Bütün hər yerdə o məntəqələrdə olan millətimizdən dəvətimiz budur ki, tökülün küçələrə, hətta tamaşa da eləsəz tökülün şahid olun. Görün təzahürat necə gedir və rejim geri oturubdur. Əgər bir az balaca da qeyrət eləsəz, şəhər tamamən millətin əlinə keçə bilir. Bu rejim məcbur olacaq
Urmiya gölünü qurtarmaq üçün suları açsın. Bu rejimi ancaq siz məcbur eləyib geri oturda biləcəksiniz. Mən Təbrizdən olan o təzahüratı istərdim səhnədə olsun. Bugünkü səhnədə olsun. Bugünkü təzahürat. Bildiyimiz məlumat ki, mən burada sizinlə otura-otura baxıram. Təbrizdə, Urmiyədə durumun millətimizin xeyrinə olduğundan bizə göndərirlər, məlumat göndərirlər. Bəli. Son aldığımız məlumata görə Abrəsanda, Təbrizdə işıqları söndürüblər, elektrik, bərq qət olubdu Abrəsanda və indi işıq olmadığı üçün millət də geri oturmur. Bəsicilərlə, pastarlarla millət əlbəyaxa savaşırlar, cavab verirlər pastarlara, bəsicilərə və son aldığımız məlumata görə dar küçələrdən qaçanlar bugün pastarlar və bəsicilərdir. Millətimizə təbrik deyirəm. Bugün rejimi geri oturda bilibsiz bura qədər. Bir az da xiyabanlara tökülsəz, bir az da küçələrə tökülsəz, hamı bir-birinə xəbər versin, qapıları vurun, qonşuların qapısılarını çalın, deyin ki, millət tökülün küçələrə. Evdə oturmaq zamanı deyil bu dəqiqə. Son məlumatları almaq üçün. İndi Rasta küçədə dərgiri vardı son məlumatımız, aldığımız. Tərbiyyətə tərəf millət gedir, məmurlar geri oturublar, məmurların bir iddəsinin batumlarını əlindən alıb özlərinə vurur millətimiz. Qoymurlar məmurlar dərgirini təzahüratı dağıda bilsin. Yenə də Urmiyada, Zəncirdə, mərkəzdə, müntəziridə, Məhabat darvazasında, Mədəni, Gölüstü, Ətayi təzahüratlar devam edir. Çox həmvətənlərimizdən tutulanlar var. Tutulanların bir iddəsini millət zorla məmurların əlindən ala bilibdir. Hətta bir iddə məmurlar bir az o yana getdikdən sonra tutulanları buraxıblar. Millətin bugün xeyrinə tamamən qutarır bu bugünkü ayağa durma, qalxınma. Yeganə vicə, bəli, Həməknun yazır, yeganə vicə. Göz yaşıdıcı Qazi Əşkavər və Batumla Rasta küçədə millətə cavab veribdi və millət də onların cavabını verib yeganı vicəni geri oturmağa məcbur eləyiblər. Onlar ki, bizə bəli, məlumat göndərirlər, təşəkkür eləyirik. Mümkün qədər, mümkün qədər son məlumatları sizdən gözləyir gəzən vətənlərimiz. Yenə də bizə bəli, yenə də bizə son məlumatları göndərdikcə sizinlə birlikdə olacaq əziz həmvətənlərimiz, məlumatları yayacaq. Yenə də son məlumatlara görə əzizən vətənlərimiz Təbrizdə bir neçə pasajda qadınları, uşaqları, məmurlar orada yığıb qapısını bağlayıblar, zindanı kimi orada saxlayırlar. Millətimizdən istəyimiz budur ki, onlara hücum eləyib, o pasajların ağzını açıb milləti azad elətdirməyə kömək eləyin. Özəlliklə uşaqları, qadınları orada zindan eləyibdi Sipahi Pasdaran. Son məlumatımıza görə Sipahi Pasdaranla hətta Niru intizaminin arasında ixtilaflar dərinləşibdir. Niru intizami çoxunluqla bir çox məntəqələrdə millətə kömək eləyir və heç nə göstərmir, heç Sipahın sözünə baxmır. Sipahi Pasdaran məcbur olub özü xiyabanlara gəlsin, küçələrə tökülsün.
Canın eşiyecek filan. Eşiyecek. Thank you.
Bugünkü Təbriz'in təzahüratından bir qismət idi, balaca klipti. Bilirəm, internetin çox yerdə kəsintiləri vardı. Bəzi yerlərdə tamamen kəsilibdi. Təbriz'də, Urmiyədə və yalnız müxabiratın öz interneti açıqdı, onun da sürətini azaldıblar. Hər halda, həmvətənlərimizdən xahişimiz budur ki, bu video kliplərdən bizə də göndərin. Aldığımız son məlumatlara görə. Son məlumatlar budur. Urmiyənin bir çox məntəqəsində şəhər Azərbaycanlıların əlindədir. Təbriz'in bir çox məntəqəsində şəhər Azərbaycanlıların əlindədir. Aldığımız bir son məlumata görə, Niru intizaminin bir çox dərəcədarları millətə kömək edirlər ki, tutulanlar azad olunsun və azad eləyiblər. Aldığımız son məlumatlara görə Abrəsanda və Firdosidə demək olar ki, millətlə sipahi pasdaran əlbəyaxa davadadır. Niru intizami dəxalət eləmir. Aldığımız yenə də son məlumatlara görə bir çox Təbriz'in bir çox məhəllələrində, müxtəlif məhəllələrdə təzahüratlar başlanır. Bütün Təbriz'in əhalisindən xahişimiz budur ki, Təbriz, qeyrətivi göstər, qalx ayağa, oturma evində, rejim artıq sizin bütün əlizdə olanlarınızı əlizdən almaq istəyir. Hər məhəllənin özündə təzahüratlar başlasın. Hər məhəllənin özündə, bir yerdə yox, hər yerdə, hər məhəllədə təzahürat başlanmalıdır. Və təzahüratlar millətin çox olduğu yerə doğru getməlidir. Aldığımız son məlumatlara görə, Təbrizdə millətin şüarı budur. Millət oyan amandır, Azərbaycan talandı. Millət oyan amandır, Azərbaycan talandı. Son şüarlar ki verilibdir. Azərbaycan oyaqdır, Urmiyəyə dayaqdır. Azərbaycan oyaqdır, Urmiyəyə dayaqdır. Son şuarlardan biri də, Urmu gölü can verir, Farslar onun qətlinə fərman verir. Urmu gölü can verir, Farslar onun qətlinə fərman verir. Bunlar aldığımız son şuarlardır ki, Təbrizdə və Urmiyədə deyilir. Mən qısa bir yenə də məlumat toplamaq üçün ara alacağım. Təbriz'de son təzahüratın haqqında, bugünkü təzahüratın haqqında yenə də biz o 16 saniyəlik klipdir. Göndərir, yayırıq. Təşəkkür edirik həmvətənlərimizdən ki, bu klipi göndəriblər bizə. Yenə də bizə məlumat göndərmənizi xahiş edirik. Qısa aradan sonra yenə də sizinlə birlikdə olacağıq. Aradan sonra yenə də sizinlə birlikdə olacağıq əziz həmvətənlər və məlumatları yayacağıq. Biz ara alıb məlumat toplamağa məcburuq. Düşmanın intikamı.
bir daha həmvətənlərimizlə birlikdə, gəlsən həmvətənlərimiz. Son məlumatlarımızı bir daha huzurunuza çatdırmaq istəyirik. Urmiyədən reportajımız olacaq. Əvvəl reportajı eşidək. Eyni zamanda biz bugünkü Təbrizin təzahüratından olan klipdə yayılır. Urmiyədən buyurun, Urmiyə haqqında, Güney haqqında bir son reportaj. Buyurun, sizdən eşidirik. Salamlar, saygılar, sen vətənlər. Salam, Əhməd bəy. Mən son xəbərləri sizə çatdırmaq istəyirəm. Bir çox şey siz orada danışdınız, amma bizim bəzi keçirici olaylardan bilirsiniz, telefonlar qətdi, internet kəsilib. Biz texniki olaraq gedirik, bu yüzden çox üzr diləyirəm. Buyurun. Dəyərli həmvətənlərimizə bunu çatdırmaq istəyirəm özət olaraq bu günü. Urmiyədə təzahürat gücü ilə başlanıb. Amma 15 dəqiqə təxirlə, yəni 6 elan olduğundan sonra bir rüb sonra başlanıb, 2 nöqtədən başlanıb, Ətai xiyabanından və mərkəzdən. Şərh qısa zamanda hər bir yerindən çuarlar başlandı, cəmaat ilə nirular dərgil oldular. Bizə xəbər yetişmişdi ki, Şurayı təmini ustanda çox böyük, o keçən seyredən təcrübələr qazanmaq üzrə daha da çox nirular tökülmüşdü şəhərə. Və bəli, bəli. Buyurun, buyurun. Alo. Buyurun, buyurun lütfən. Və bəli, bəli. Və daha da çox xalqa həml elədilər. Anı zamanda plastiki güllələr, anı zamanda narıncəklər atıldı xalqın üstünə. Hər tərəfdən hücumlar. Daha çox niru intizamidən ziyadə sipah pastaran və bəhsiz var idi. Bu bahis olubdu ki, sipah pastaran və niru intizamı ilə böyük bir dərgirdik şəhərdə üz verib. Bəzi yerlərdə onların ikisinin davasını quzarış ediblər bizə. Bu çox önəmlidir. Qısa zaman mərkəz meydanı, Cüvitlər küçəsi, Diyekanlı bazar və o hündövər xalqın əlinə geçib. Yarım saatdan sonra oraları yatışdırıblar. Xalqın əlindən alıblar küçələri. Amma dərgili çəkilibdir Bakırı xiyabanına, Kaşanı xiyabanına, küçələrə, meydan üstünə. Xalqımız orada çiçik dəstələrlə küçələrdən çıxıb, niruların üstünə saldırıb geriyə dönürlər. Tam bir çiriki də var. Şəhərin sanki bir cəngidir. Son xəbərlərimizə görə Təbrizdə dərgizliklər getən şəmbəyə görə daha çox gücünə başlardı. Sanki o istilahi nizamidə bərqasa bir həmlə kimi xalqımız başladılar. Orada da daha çox nirüis papasların, siz dediniz kimi, indi Gülüstan bağının ətrafında olan paşazlarda çoxlu bizim qadınlarımız və qızlarımız, uşaqlarımız orada məhsul olublar. Dərgirliklər çəkibdə ustanlarının qabağına, tərbiyyətdə dərgiri var, Şəhnazda dərgiri var, Cümə Mətinin dal küçələrində dərgiri var. Bu dəqiqə dərgidə şəhərin həm Urmiyədən və həm Təbrizdən güllə səsi gəlir. Heç bir xəbər bizə bu dəqiqə kimin müvəssək olaraq ölüdən gəlməyib, amma yaralılarımız vardı. Tutuqlanan çoxdur, bəzilərin bunların niru intizamının o dərəcədarları azad ediblər və bizə deyiblər ki, biz bu paltarın əsiriyik, bu cümlələrə qulaq asın. Deyir ki, biz bu paltarın əsiriyik, bu paltarın isarətindən biz də çıxacaq. Son dəqiqə, son dəqiqənin xəbərini sizə oxuram. Şəhri Təbrizdə, şəhrin mərkəzi nöqtələrində inanılmaz bir vəhşiyyət yaşanır. Bizim uşaqlarımızı da hətta vururlar. İnanılmaz bir həmdə var xalqın üstündə. Amma heç kəs qorxmayıb, dariyə çəkinməyibdir. Təbriz tam bir savaşdadır. Bir çox nöqtəsi şəhrin bərqlərini söndürüblər. Yəni elektriklər kəsilibdir. Abresəndə elektriklər kəsilib. Şəhnazın bəzi məhəllələrində elektrik kəsilibdir. Amma şəhərin mərkəz nöqtələri, mən təkid edirəm, şəhərin mərkəz nöqtələri mühüm dərgilliklərin şahididir. Urmiyədə də dərgilliklər vardı. İndi bu dəqiqə Kaşanı küçəsindən mənə zəng vurdular, Kaşanı xiyabanından. Kaşanı xiyabanında dərgili vardı. Təndirçilər məhəlləsində dərgili var. Əli Şəhid küçəsində dərgili var. Urmiyanın Cümə Məscidinin dal küçələrində dərgili var. Bu dəqiqə bunlar gəlib bizim əlimizə yetişibdi. Sualınız var mı? Mən çox-çox təşəkkür eləyirəm sizdən. Çox sağ olun. Verdiyiniz məlumata görə bizim Əhməd bəy, mənə bir dənə xəbər gəldi. Həmvətənlərimiz deyirlər ki, küçələri, pazarları boşaltmasınlar. Hər kəs çıxsın, damlara kimi çıxa bilsinlər, şüar versinlər. Bu
deyirlər ki, orada nirular çox azalıblar, şəhərin o kustərdə olduğuna görə bu dərcirliklər. Bu, bura çaşbaş edir. Çıxsınlar heç olmasa tüsələrdən və damlardan şuar versinlər. Bura çaşbaş olurlar. Bəli, bəli. Bizdə də fəallarımız bunu yazırlar, dönə-dönə yazıblar ki, millətdən istəyin evdə oturmasınlar. Küçələrə, xiyabanlara tökülsünlər. Əhməd, mənə bir daha bir xəbər gəldi. Əzizlərim burada yazıb əlimə verdilər. Düşmən istir ürəyimizə qorxu salsın. Şəhadət zatları, şayələr bıraxırlar. Bunlara inanmasınlar. Bir şey yoxdur. Oradakı bizim niru intizamı qardaşlarımız xəlqi kəsinliklə vurmamaya çalışırlar. Doğrudur. Bizə də. O pastar və digər nöqtələrdən gələnlər xəlqi vururlar. Bunu önəmlə deyək. Önəmlə deyək biz bunları. Bəli, məlumat ki, gəlibdir bizə, niru intizamı tamamən bəzi yerlərdə tamamən sakit qalıbdır. Hətta Təbrizin bir məntəqəsində niru intizamı pasarların qabağını alıb ki, siz gəlməyin, biz özümüz idarə edərik. Heç bir güllə qoymayıblar atılsın və ya ola milləti döyüsün. Sayın Əhməd, Tehrandan meydanı Baharistandan mənə xəbər yetişir ki, təzahürat var. Meydanı Baharistan. Tehran xiyabanı, meydanı Baharistan. Bəli. Sayın Əhməd Bey, filmi əlimizə gəlib, onu göndərəcək xidmətinizə. Çox təşəkkür edirik. Tehrandandır. Tehran meydanı Baharistan. Bəli. Çox-çox təşəkkür edirik. Sağ olun. Biz yenə də sizlərdən, əzizlərimizdən eşidəcəyik. Telefonlarımızı da həm də açıq qoyuruq eyni zamanda. Bu son bugün bizə gələn, bugünkü göndərilən şəkillərdəndir. Təbrizdən, təzahüratdandır. Ümidimiz budur ki, həm vətənlərimiz bu təzahüratlar devam etsin, güc millətdədir, biz həmişə demişik, bizim hərəkatımız, bizim fəaliyyətimiz mədəni fəaliyyətdir, düşmən istəyir onu radikallaşdıra, amma millət budur, güc buradadır, millət belə xiyabanlara töküləndə düşmən geri oturmağa məcbur olacaq. Son məlumatlarımız, Təbrizin bir çox məhəllələri ancaq millətin əlindədir. Tamam məntəqələrdə millət xiyabanlara tökülməkdədir. Yenə də dəvət eləyirik. Lütfən bir-birizə xəbər verin. Qonşularınızın qapısında vurun, deyin millət. Tökülün küçələrə, xiyabanlara. Şuar verin. Şuar verməsəz də orada durun. Bugünkü son bizə gələn bir məlumat filmdəki hələ onu yaza bilməmişik. Urmiyədəndir. Tamamən rejimin qorxusunu göstərir. Hələ təzahürat başlamadan bizə göndərilən filmlərdə görülür ki, rejim nə qədər qorxubdur, son dərəcədə var gücünü töküb xiyabanlara ki, təzahüratın qabağını alsın. Amma təbrik deyirik ki, millət müvəffəq olubdur və rejim geri oturmağa məcbur olub, təzahüratların da qarşısını ala bilməyiblər millət. O cür ki, rejim istəyirdi, təzahüratın qarşısını ala bilməyibdir. Bu iş devam edəcək, bu hələ başlanğıcıdır. Biz keçən həftədə dediyimiz ki, bu hələ başlanğıcıdır. Əsas təzahüratlar qarşımızdadır. Bütün şəhərlərdə təzahüratlara hazırlıq gedir. Ərdəbildən tutdu Sarab, Təbriz, Meşkin, Astara, tamam şəhərlərdə, Urmiyədə, Sulduzda, Qoşaçayda, Xoyda, Maçıda, Mərənd, Miyana, bütün şəhərlərdə, Zəngyanda, Həmədanda, bütün şəhərlərdə təzahüratlara hazırlıqlar gedir. Bugün məsələ daha da ciddi olduğunu rejim görməlidir. Rejimə də son ixtar veririk. Məbada birdən bizim hərəkətimizi qorxuzmaq üçün güllə atsınlar. Məbada bizim hərəkətimizi qorxuzmaq üçün güllə atsınlar. Tam bu millət onun cavabını verəcək. Biz yenə də Təbrizin təzahüratları ilə davam edirik. Bizimlə qalın lütfən.
Thank you.
Əziz və hörmətli vətəndaşlarımız, yenə də sizinlə birlikdəyik. Verilişlərimiz devam edir. Son məlumatlar, aldığımız son məlumatları deyirik. Yenə də bir reportaj alacağıq. Son məlumatlara görə, Təbrizdə bugün düz saat 6-da Bazar Əmirkəbirin qabağından təzahürat başlayıbdır. Şuar verməklə, son aldığımız məlumata görə o təzahürat Təbrizin başlanğıcı idi. Əlavə olaraq ikinci nöqtədən də təzahürat başlayıbdır. Son aldığımız məlumata görə Serahi Əmin, Bazar, Saat Qabağı, Bangi Milli, Rasta Küçə, Əngəc Məcidinin yanı və ümumiyyətlə bu məhəllələrdə tamamən millətin təzahürat eləməsi aydın idi. Son məlumatımıza görə Rasta Küçə və Əngəc Məcidinin qarşısında, qabağında bir dənə müsəlləs vardı. Müsəlləsi və ya üçgən bir məntəqə ki, xiyabanın ortasında, yəni kəsişində var idi. Onun düz qarşısında 4 mərtəbəli bir bina var. O 4 mərtəbəli binanın üstündən tək tirandazlar və Niru İntizaminin məmurları qoyulubdur. Oradan həm də videolar çəkilir, millətin videosunu çəkirlər, məmurlar. O bina tamamən sipahın əlindədir. Aldığımız son məlumatlara görə o müsəlləsin içində nirular şəxsi libasla, batonla və ya rəsmi libasla dolub, orada millətə hücum edənlərdilər. Xahişimiz budur ki, o nirulardan video çəkin. O nirulardan uzaqdan, yaxından video, şəkil nə mənə çəkə bilirsiniz, çəkin. Onları tanımaq lazımdır. Aldığımız son məlumatlara görə Təbrizin bir çox məhəllələrində demək olar ki, məhəllə millətin əlindədir. Və millətdən yenə də dəvətimiz budur ki, tökülün xiyabanlara, tökülün küçələrə, evdə oturmayın. Sonra eyni zamanda biz son reportajımızı bir daha almaq istəyir gəzimizdən. Reportaj istəyirik, buyurun siz eşidirik lütfən. Sayın Əhməd bəy, son xəbərləri Urmiyədən verim xidmətinizə. Ustandarı düşmək üzərədir. Pəncərə, Yurdşah məhəlləsi, ustandarının rubərusu tamamən millətin əlində. Dadıqüstlərinin damına çıxıblar, nirura oradan xəlqə atəş açırlar. Hər tərəfdən şəhərin ambulanslarının səsi gəlir. Ot atəş qalxmaqdadır. İçəridən xəbər gəlir ki, həmən ustandanın dalısı Ləşkəri Şəhsusardır. Orada bizim sərbazlarımız şuar verməyə başlayıblar. Ustandanın dalında Ləşkəri Şəhsusardır sərbazlarımız şuar verməyə başlayıblar, decbanı töküblər olanın üstünə. Bu son xəbərdir. Təhcə və təhcə ustandarının Ləşkəri Şəhsusardan və onun yanındakı Urmiyənin bələdiyyəsindən eşiyə yolu vardı. Tamam yollar ustandarıya bağlanıb, tikrar edirəm, tamam yollar ustandarıya bağlanıb. Hər an Urmiya şəhəri düşə bilər. Xalqımız evdə qalmasınlar, bu məntəqəyə geçsinlər. Hivdə şəhri və xiyabanı Zəncirdən və mərkəzdən dərcilli xəbərlər gəlir. Hivdə şəhri və Zəncir və mərkəz
Oraya kömək istəyiblər bilərimizdən. Oralara geçsinlər həm vətənlərimiz. Qaşanı xiyabanı, Bakiri xiyabanı, Pəncira, Yurdşah məhəlləsində kömək istəyiblər bilərimizdən. Hər ləhsə ustanları düşə bilər və həm vətənlərimiz o məntəqələrə geçsinlər. Hivdə, Şəhrivər, Mərkəz, Zənci, Dərciri orada şiddət ilə idamı tapır. Həm vətənlərimiz evdə oturmasınlar. Çox təşəkkür edirəm sizdən. Biz son məlumatları alırıq yenə də. Həm vətənlərimizin telefonlarını... Mən hər an bəli. Xəbər gəldiyi zaman sizə yenə zəng atacağım. Bəli, reportajınızı gözləyirik. Çox sağ olun. Məlumatlarımız, dəqiq aldığımız məlumat, Günas TV-nin öz nümayəndəsinin verdiyi məlumatlardırlar. Təbrizin haqqında indi danışacaq. Göstərdiyimiz bu video Tehrandandır. Tehrandakı bugün durumu göstərir bu video. Nə qədər rejim narahat idi Tehrandakı təzahürat olmasın deyə. Bunun üçün bu gördüyünüz videolar Tehrandır. İndiki bu dəqiqə durum çox-çox ağırdır. Tamam görürsünüz polis maşınları ki düzüb yan-yana və əmniyyət eləyibdir. Son aldığımız məlumata görə Təbrizdən mən məlumat vermək istəyirəm. Bu videonun birlikdə həm də Təbrizdən məlumat vermək istəyirəm. Tərbiyyətdə, icazə verin mən o, bəli, tərbiyyətdə təzahürat başlamadan əvvəl milli faallarımız bütün aşqal qablarını, zibil qablarını hazırlayıb və başlar-başlamaz küçələrə töküblər, onları ota çəkiblər. Tərbiyyət xiyabanı daşla, kərpiclə doldurulmuşdur millətimizin tərəfindən ki, hücum eləyən polislərə cavab verilsin. Eyni zamanda tərbiyyətdə bir dənə motor, bəsicilərin bir motorunu ota çəkiblər. Eyni zamanda tərbiyyətdən bəli, aldığımız son məlumatlardır. Tərbiyyətin və Rasta küçənin və Abrəsanın ətraflarında hələ də millət çoxdur. Xiyabanlarda millət gəzir, şüarlarını verirlər. Təbrizin hər məhəlləsindən indi damlardan, bəzi məntəqələrdən şüarlar gəlir və yenə də milli faallarımız Təbrizin əhalisini küçələrə, xiyabanlara tökülməyə dəvət edirlər. Mən istərdim, bəli, telefon mu vardı? Bir telefon daha qəbul edirik. Güneydən məlumatları bir daha eşitmək istəyirik. Buyurun. Sayın Ovalı bəy, salam, saygılarımla Salih Hıldırım. Salih bəy, xoş gördük sizi. Buyurun lütfən. Bəli, ilk başta millətimizin göstərdiyi qəhrəmanlığı Təbrizdə, Urmuda, Azərbaycanın başqa şəhərlərində bütün millətimizə təbrik edirik. Bu, böyük bir bacarıdır. Millətimiz Fars ordusunun nə qədər də Azərbaycana doldurulmasına baxmayaraq, nə qədər şiddət işlətməsinə baxmayaraq, bütün Təbrizdə, Təbrizin hər tərəfində və Urmiyanın hər tərəfində bugün xiyabanlarda təzahüratdadır. Təbrizdən aldığımız xəbərə görə Darayı ağzında şiddətlə vuruşma gedir bu anda. İki nəfər tutuqlananın adı verilibdir. Səid İbrahimzadə və Maziyar adlı. Səid İbrahimzadə 22 yaşında Təbrizdə Darayı ağzında yaxalanıbdır. Rasta Küçə, Firdusi, Bağ Qabağı, Qonqa Başı, Saat Qabağı və Serah Əmin şiddətlə təzahürat getməkdədir. Urmuda ustandarı, bütün güclər, yəni millətçilər çoxunluğu ustandarıya toplaşıblar. Eyni zamanda motorçular millətçilərə hücum eləyərək, təzahüratçılara hücum eləyərək 60 nəfərə kimin adamı yaralamışdılar. 4 nəfər tutulanın adı verilib Urmiyadan Behzad Süleymanipur, Vahid Saidpur, Mir Əli Mirqateyi tutuqlananların içindədir. Göz yaşardıcı qazları ilə milləti dağıtmağa çalışırlar. Bulandıqlarla demək millətə evlərizə qayıdın deyərək milləti evlərinə qaytarmağa çalışırlar. Mərkəz, Zəncir, Bakiri, Bazar Ağzı, İmam, Pəncira və İyalət çox şiddətlə təzahürat getməkdədir. Şahin Ovalı bəy, səsim gəlirmi? Səssiz gəlir, buyurun lütfən. Eşidirəm, mən sizi eşidirəm, yaxşı eşidirəm. Bəli. Bulandıqlarla dövlət səslənir ki, evlərizə gedin, milləti geri çəkilməyə çağırır. Biz buradan səslənirik bütün millətimizə, başqa şəhərlərə.
ayağa kalkıp ve Fars hakimiyetini, Fars işgalcısını dala oturtmalıyıq. Bugün Təbriz, Urmiye, Qəhrəmancasına gösterdi ki, ne kadar da kuvvet ölçülür. Bakın, tarihte bu derece kuvvet xiyabanlara tökülmemişti. Yani Urmiyanın ve Təbriz'i bu şekilde nizami eləməmişdilər. Ama milletimiz bugün gösterdi ki, onu herhangi bir kuvvet durdura bilməzdir. Herhangi bir güc onu dayandıra bilməzdir. Ve cesaretle xiyabanlara çıkıp etirazlarını devam ettiler. Bize gelen haberlere göre etirazlar hala devam edecek ve başka şehirlerde de. Bu bugünün tarihi sadece etirazı değildir. O yüzden de biz Güney Azerbaycan İstiklal Partisi olarak herkese sesleniriz. Kapılarınızı açık koyun ve evlerinizde oturmayın. Herkes xiyabanlara çıkmalıdır. Damlardan şuar vermeyle, geceler damlardan, şimdi karanlığa getirdikçe, damlardan şuar vermeyle hakimiyyeti fələc eləyəcək. Fars işgalcısını fələc eləyəcək. Urmu gölünü qurtaracaq ve milletimizi qurtaracaq. Mənə devamlı telefonuna gəlirlər Sayın Obalı Bey. Kəsmək məcburiyyətindirəm. Raportları alıb yenə də sizə xəbər verəcəm. Mən də təşəkkür edirəm. Son məlumatlar gəlir və milli faallarımızın tələblərindən biri də budur ki, millət, bu başlanğıcdır. Gələn həftəyə yenə də, gələcək günlərə yenə də hazırlıqlar getməlidir. Urmu gölünün suları açılmayana qədər bu təzahüratlar devam edəcək. İstər bizim televizyonun verilişlərinə parazit buraxsın, istər interneti tamamen İran xaraba qalmış İrandan kəssin, fərq eləmir. Nə qədər ki Urmu gölünün sularının qarşısını alıblar, o suyu boğublar Urmu gölünə qoymurlar getsin, bu təzahüratlar devam eləyəcək. Çünki Urmu gölünün quruması Azərbaycanın yanması deməkdir. Azərbaycanı yaxıb, yandırıb, çöllüyə, şorazarlığa döndərmək istəyirlər, çevirmək istəyirlər. Azərbaycandan 14 milyon Azərbaycanlını bütün şəhərlərdən köçürüb ayrı yerlərə aparmaq istəyir. Fars faşistləri, Fars itləri və bizim təzahüratlarımız, millətimizin etirazı, Urmu gölünün nəcat olduğuna qədər devam edəcək. İstər bir gün olsun, istər bir həftə olsun, istər bir ay, bir il, fərq eləmir. Bu əgər rejim, bu rejim əgər Urmiya gölünü qurudub yandırmaq istəyirsə Azərbaycanı, rejim bilsin ki, Urmiya gölündən əvvəl özü quruyub, özü yanacaq. Onun üçün millət, küçələrə tökülün, evdə oturmayın, evdə oturmaq bugün rejimin qulluğunda olmaq deməkdir. Hər kəs bugün evdə oturur, bu dəqiqə evdə oturur, rejimə qulluq eləyir, rejimə kömək eləyir, bəlkə xəbəriniz yoxdur. Biz istəmirik deyək evdə oturan xaindir, amma evdə oturmaq rejimin qulluğunda deməkdir. Xəbəriniz olsun, belə günlərdə evdə oturmaq yerinə küçələrə tökülüb, damın üstünə çıxıb, xiyabanlara tökülüb, təzahüratlarda iştirak eləmək, şuar verməkdən, millətimizi dəstəkləməkdən vətənimizi qoruyacaq. Mən yenə də telefon qəbul edirəm, əzizən vətənlərimiz. Azərbaycan ayağa qalxıb, rejimin belini sındırıbdır. Azərbaycanı evdə oturmağa dəvət eləyənlərin belini sındırıb, dilini lal eləyibdir. Bu millət qəhrəmanlığını göstərir. İndi küçələrə tökülmək zamanıdır. Evdə oturmaq yox. Amma gələcək günlərimizə daha dərin, daha güclü təzahüratlar elan olunmalıdır. Rejim fikir edirdi ki, 30-40 Azərbaycan faalını tutmaqla Təbrizdə təzahüratın qarşısını alacaq. Yuxu görür. Təzahürat eləyənlərin hamısı əl-ələ verib gələcək günlərimiz üçün daha möhtəşəm, daha güclü təzahüratlara hazır olurlar və olmalıdırlar da. Bizim çünki dərdimiz bir gün təzahüratla qurtarmır. Bir gün, nə bilim, Azərbaycanın bütün şəhərlərində hətta eyni zamanda təzahüratla da qurtarmır. Biz Urmiya gölünün sularının açılmasına qədər əlimizdən gələn təzahüratları eləməliyik. Ta bu rejim başa düşsün ki, bu zarafat deyil. Azərbaycanı yandıra bilməz belə. Onun üçün telefonlarımızı yenə də mən qəbul eləyirəm. Reportaj var bildiyim qədər. Bəli, Urmiyadan buyursun əzizimiz. Urmiyadan eşitmək istəyirəm sizi. Buyurun. Alo. Bəli, buyurun lütfən. Salam Əhməd bəy, yorulmayasın. Çox sağ olun, buyurun. Əhməd bəy, yeriniz boş Urmiyada. Necədir təzahüratlardan deyin lütfən. Efruhtanın xahiş edirəm reportajçımıza zəng eləsin.
reportajımıza zəng eləsin, sizdən eşitdik. Vallahi billahi arvad, uşaq, qoca, cəvan. Urmiyanın küçələrində ayaq atmağa yer yoxdur. Yaşasın qəhrəman Urmiyamız. Mən indi şəhərin içindəyəm. Heç bilmirdim. Canlıdır bərnaməyiz. Bəli, buyurun, buyurun, eşidirik. Canlıdır, efirdən gedir. Yeganı, bax bilmirəm, Tehrandan doldurub, İsohandan doldurub. Yer, göyün il intizamıdır. Amma, kim görür bu millətin qabağını ala bilir? Fəqət yeriyiz boş. Urmiyədə yeriyiz boş. Təbriz, Solduz, Ərdəbir, Zəncan, Urmunun səsini eşitçilən, əlinə əl vericilən. Fəqət indi gəl Urmiyədə şahid olcunu görün, nə qovadı. Urmunu təh qoymayın. Urmu qalxıb ayağa. Bunun qabağını heç kəs ala bilməz. Mən təşəkkür eləyirəm telefonunuzdan. Çox sağ olun. Lütfən Urmiyanın haqqında biraz daha məlumat yığın. Dəqiq hansı xiyabanlarda necə? Onların haqqında istəsəz bizə məlumat göndərin. Çox təşəkkür edirəm sizdən. Çox çox sağ olun. Əhməd bəy, mən bir çəni deyim, bir xiyabanı deyim. Hər yeri deyəm. İmam xiyabanıdır, Zəncirdir, Bakiridir, Mahabad xiyabanıdır, Şapır xiyabanıdır. Xidmət yenə dediyim küçələrdir. Fəqət cəmiyyət əlindən yer yoxdur. Çox çox təşəkkür. Əşqalar atırlar. Bəli, bəli. Nəmidənəm batın vururlar. Nəmidənəm əşqabımı qabağını alanmazlar. Bu millətin qabağını heç kəs alanmaz. El cüzüdür, sel cüzüdür. Fəqət ayrı ölkələrimizə fəqət deyirəm, Urmunu təh qoymayın. Ayrı şəhərlərdə yəni, Urmiyə qalxıbdır. Azərbaycan oyaqdır, bugün Urmiyəyə dayaqdır, o da bəllidir. Çox çox təşəkkür eləyirəm. Sizdən, yenə də sizdən işlədik. Məmnunam, gənə məlumatla istəsək, gənə sonra verə bilirəm. Çox təşəkkür eləyirəm. Məmnunam, görürüm, vaqiyyətdə indi biz... Bəli, indi qabaqda uşaqlar bizə müntəzidirə geyirik qabağa. Çox təşəkkür eləyirəm, sağ olun. Reportajımızı alacaq, reportajımızı alacaq. Əvvəl Almandan, sonra Kanadadan eşidirik, sonra reportajımıza qayıdırıq. Reportajımız gözləsin, lütfən. Almandan qısa məlumatınız varsa buyurun, lütfən. Mesajınız, məlumatınız, buyurun. Alo, alo, Ahmet bəy, Nadir də Almandan telefon edirəm. Hoş gördük sizi Nadir bəy, buyurun. Ahmet bəy, mən çox önəmli bir məsələ işarə edirəm. Mən indi iki dənə, bir Euronews-la danışdım telefonla. Bəli. O xəbəri mərkəzini. Bir də ki, burada redaksiyonlara e-mail attım. Bəli. Mən bir xahişim vardı. Bunların telefon nümrəsini sizə verirəm. Çox önəmlidir, məndən istədi. Bəli. Ki, onlarla təmas tutasız. Bəli, buyurun. Onu bir saniyə, bir saniyə. Onu efir otağına verin, mən indi alacağım oradan. Bircə saniyə. Qayıdın, o biri xəttimizə mən qayıdıram. Efirdən onu deməyin, çünki rejim onlara yanlış məlumat verər. Cancel. Bəli, buyurun. Ayrı, bəli. Kanadadan buyurun, eşidirəm sizi. Salamlar, sayın Əhməd bəy, sizə və bütün seyircilərinizə salam arz edirəm. Hoş gördük sizi, buyurun lütfən. Xalqımıza bu böyük uğuru təbrik edirəm. Mən dərhal rapora keçmək istəyirəm, vaxt edirəm. Bugün Urmiyada bildiğiniz ki, şiddətli toqquşmalar gedir. Özəlliklə bizə gələn sol bilgilərə görə Xəyyam xiyabanında, Xəyyam cünubidə polislə millət arasında aşırı çatışma vardı. Bizim dostlarımız istəyirlər ki, onlara Xəyyam bölgəsində və ustanları ətrafında millət kömək eləsin. Başqa bir gələn bilgilərə görə millətin əlindən başlayan. Bəli, mən təəssüflə Kanadadan olan verilişim, bağlantımız kəsildi. Almandan devam edək mi? Almana devam edəcəyik. Almandan devam edəcəyik, sonra reportajımıza qayıdırıq. Almandan devam edin lütfən. Eşidirsiniz mənə Əhməd bəy? Bəli, eşidirəm sizi, buyurun lütfən. Aha, mən bir xahişim var idi, telefon nömrəsini oraya verdim. Hər halda lütfən televiziyondan eləm eləyin xaricdə yaşayan soydaşlara ki, bütün ölkədə olduqları ölkədə orada bütün dövləti və privat, xüsusən dövləti televizyonlara həmən e-mail göndərsinlər, link göndərsinlər, filmlərin linkini göndərsinlər, çox önəmlidir. Məsələni çox qısda orada yazsınlar ki, orada protestlər gedir, orada rejim, hükumət nizamı kimi orada tamam dövləti, ərtəş hər yerdədir, milləti vururlar, öldürürlər.
ve kan tökürler. Bunu lütfen yazsınlar redaksiyonlara. Her yerde ki vardılar. Ben. Her ülkede ki vardı. Çok önemlidir. Çok teşekkür Çünkü ederim. Çünkü internet kesilip de hiç yere haber gitmir. Bəli, çok teşekkür ederim. Sağ olun. Reportajımıza kaydırıq. Urmiyadan əlavə reportaj. Buyursun əzizimiz. Buyurun lütfen. Sayın Əhməd bəy, salamlar. Hoş gördük. Buyurun yenə də. Sayın Əhməd bəy, çox önəmli xəbərlərimiz var Urmiyədən. Buyurun. Düşmən İmam xiyabanında tamam bazar tükanın şüşələrini sındırmağa başlayıbdı. Ehtimalı var bazara bir xəsarət vursunlar, ot vursunlar və ya oranı talan eləsinlər. Xalqımız İmam xiyabanına, bazar ağzına, meydan üstünə və bazarın dal tükələrinə getsinlər. Önemli rica olunur. Bazar tarafına milletimiz geçsin. İhtimali var. Urmiyanın bazarına xəsarət vursunlar. Milletimiz mütəzərrir olsun. Sayın Əhməd bəy, ustandarının çəmbəri daha da bətər də oralar çəmbərə alınıb. Yoğun dərcilliklə gedir. Güllə səsi gəlir. İhtimalən yaralımız çoxdur. Şəhərin hər bir nöqtəsindən ambulanslar hərəkətdədir. Bir dənə çox mühüm nöqtəni ərz edeyim. Tutulanları pəncərə tərəfindən daldan aparıb Fələkey müdərrisdə kələntəri yazdəhə toplurlar. Fələkey müdərris kələntəri yazdəhə, kələntəri 11-ə toplurlar. Oranın həyətində indi bu dəqiqə bizim tutuqlananlarımız var. O tərəfə yönəlsinlər, o tərəfdə olan xalqımız o tərəfə geçsinlər. Ağahidə Mənuçehri küçəsində Ağahının həyəti tutuqlananlara dolubdur. Oraya yönəlsinlər, səy eləsinlər, o qapını açsınlar, tutuqlananlar çıxsın. O məntəqədə dərcillik var. Şahdıq küçəsi, 7 buruq, Bərk küçəsi və Xəyyam xiyabanında dərcili var. Əzizlərimiz o məntəqəyə bizim fəallarımız kömək istəyiblər. Bu dəqiqə oralarda çox yoğun dərcilliklə gedir. Bir dəfə də deyirəm, bazara ehtimalən dövlətin əraziliyi başı bəsicilə zərbə vurmaq istəsinlər. Heç olmasa bazarlar ki, bağlayıblar, gediblər evlərinə qayıtsınlar, öz bazar tükanlarından def edəsinlər. Önəmlə rica olunur. Məndən bu qədər. Çox təşəkkür edirəm, yaxşı bir xəbərdarlıqdır. Rejim istəyir bazara ziyan vura, ata millətin üstünə. Bazarda olan tükan sahibləri, lütfən qayıdın tükanınızda diqqət eləsəz, görəcəksiniz ki, əgər ora bir xəsarət varsa, onu bəsicilər özləri eləyirlər. Bizim milli faallarımızı etibardan salmaq üçün bu rejimin öz işidir. Gördüyünüz şəkillər bugünkü Təbrizin təzahüratındandır. Bugün Təbriz gördüyünüz təzahürata sahib olubdur. Buyurun, əziz həmvətənlərimiz, qısa məlumatınız varsa, dəqiq məlumatınız varsa sizdən də eşitmək istərik. Xahişimiz budur ki, həmvətənlərimizdən çox dəqiq xəbər olmasa, bizə buradan yayılmasın. Biz yalnız dəqiq xəbərləri yaymaq istəyirik. Son məlumatımıza görə, Sərahəmin, Bazar, Saat Qabağı, Bangimilli, Rasta Kütə, Əngəd Məsədinin ətrafı ümumiyyətlə yenə də qalmaqallıdır. Millət Təbrizin bir çox məhəllələrini ələ keçirə bilibdir. Yəni, ələ keçirmək deyəndə neyrular oradan gedibdir və təzahüratlar rejimin bütün enerjisinə baxmayaraq, bütün gücünə baxmayaraq təzahüratlar başlayıbdır, devam etdi. Urmiyədin bir çox məntəqələrində gördüyünüz kimi özəlliklə ustandarının ətrafında millət kömək istəyir. Hivdəh Şəhrivər, Mərkəz və Zəncir. O tərəflərdə köməyə ehtiyac vardı. Millətin ora getməsini istəyirlər. Milli faallarımızın bəziləri tutulubdur və biraz əvvəlki reportajda deyildiyi kimi onlar Ağahidə və o polis idarəsində saxlanılır. Onların yardımına getmək lazımdır. Mən yenə də qısa bir ara alıb aradan sonra Sayın Cavad bəy, İsmail bəyli sizinlə olacaq. Sonra məlumat yığıb, mən yenə də sizin huzurunuzda olacağım, olmağa çalışacağım ən azı. Bizimlə qalmanızı xahiş edirəm, qısa bir arayla.